Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyunun 28-də günorta saatlarında Laçın rayonu ərazisində yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Müdafiə Nazirliyindən Oxazın sorğusuna cavab olaraq bildirilib. Qeyd edilir ki, KAMAZ markalı hərbi yük avtomobilinin qəzaya uğraması nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Kiçik Çavuş Zeynalı Coşqun Çingizoğlu və əsgər Rəhimli Orxan Elxan oğlu həlak olub.